Yaxşı, 17-ci suala baxaq. 17-ci sualdan davam edək. Demək, bizə deyir ki, tənliyin kökləri eyni işarə olsun. Yəni, x1 və x2-dir, düzdür, tənliyin kökləri. Eyni işarə olması üçün ya ikisi də müsbət olmalıdır, ya da ikisi də nə olmalıdır? Mənfi. Sən də Viet teoreminə görə bilirsən ki, x1 vur x2 bizdə c-dir, düzdür. Demək, müsbəti müsbətə vursan, müsbət alınır. Mənfini də mənfiyə vuranda nə alınacaq? Müsbət. Demək, sən c-yi müsbət olanı götürməlisən. Bax, misallara c-yi müsbət olan hansıdırsa götür. Demək, birinci tənlik, bax, burada var, görsən. Birinci də c müsbətdir. İkincinin c-yi mənfidir. Üçüncünün c-yi yenə mənfidir. Dördüncü də yenə mənfidir. Beşinci də nədirsə müsbətdir. Demək, 1 və 5 doğrudur. İndi 16-cı sualda deyil, müxtəlif işarədir. 16-da da müxtəlifdirsə, x1 və x2-dir də, düzdür. Yəni, biri müsbətdirsə, biri mənfidir. Biri mənfidirsə, biri müsbətdir. Onda bunları vuranda mənfi verir. Onda da vurma c-dir axı. C-yi mənfi olanları götürəsən. Yəni, hansı olacaq onda? 3-cü və 5-ci olacaq. Yaxşı, 18 də elə bayaq dediklərimdəndir. 19-cu suala baxaq. X kvadrat plus 3x plus k kvadrat minus 7k plus 12 bərabərdir 0. Uşaqlar, siz əsas burada A-yı, B-yi, C-yi qəşə bilməlisiniz. Bax, bir də deyirəm, kvadratın qarşısı A-dır həmişə. A-yımız 1-dir. X-ə vurulan B-dir. B-yimiz 3-dür. Başqa X yoxdur ki, görürsünüz. Bir dənə X olan budur. C isə X olmayandır. Bax, burada X yoxdur. Bunda da X yoxdur, bunda da yoxdur. Bunun bütövü hamısı C-dir. Bax, bunun hamısı C-dir. Tamam, A-yı, B-yi, C-yi tapdın. Qutarda da nə var? Deyir, tənliyin kökləri hasili 0 olsun. Tənliyin köklərinin hasili C deyildi. C demək 0 deyə olsun. Götürürsən qəşəng bunu 0-a bərabər edirsən. Elədin. Sonra deyir ki, 19-u oxu bax. K parametrin qiymətlər cəmi. Demək, sən bunu 0-a bərabər elədin. İndi də cəmini tapasan. K1 plus K2 mənfi B deyildi. Yəni, mənfi 7-dirsə, müsbət 7-ni götürəsən də. Vəssalam. 20-ni birbaşa yazıram. Tənliyin köklərin hasili 0-a çevirən. Hasil deyəndə C 0 edirsən. C-miz K kvadrat çıx 5K plus 6 tənliyidir. Yazdın. Sonra deyir ki, K parametrin qiymətlər cəmi. Yenə viet edirsən. K1 plus K2 ortadakının əksidir. Yəni 5-dir. 21-ci suala baxaq. Bir dənə tənlik verib. 4x kvadrat minus 7x plus A bərabərdir 0. Gördüyün kimi kvadratın qarşısında 4 durub. Demək, hər tərəfi bölməlisən 4-ə ki, qarşıda 1 olsun, çevrilmiş kvadrat tənliyə gətirək. X kvadrat minus 4-də 7x plus A-yı da böldük 4-ə bərabərdir 0 yazdıq. İndi vieti tətbiq eləyək. X1 vur x2 bizə C, yəni C-A böl 4. X1 plus x2 isə 4-də 7 verir, düzdür? Bir də uşaqlar misalda veribdir ki, x1 üstə gəl 4 dənə x2 bizə 1 verir. Alt-alta çıxaq. Çıxma zamanı da belə edirik. Demək, bu x1-dən x1-ə çıxanda gedir. X2-dən 4 dənə x2-yə çıxanda bunun qarşısında 1 var. Axı 1 x2-dən 4 x2-yə çıxanda mənfi 3 x2. 4-də 7-dən çıxırsan 1-ini. Bu 1 4-də 4 deməkdir də. Demək, bu bizə verəcək 4-də 3. X2 də bərabərdir. 4-də 3-ü bölürsən 3-ə, tərsinə çevrilir, mənfi 4-də 1 alırıq. Vəssalam, x-i tapdın, mənfi 4-də 1. Gətir qəşəng burada qoy yerinə. 4 vur, x kvadrat, yəni mənfi 4-də 1-in kvadratı, minus 7 vur, mənfi 4-də 1, plus A, bərabərdir 0. Bunu həll elə, buradan A-yı tapdı. Yəqin ki, həll eləyərsən də, rahatdır burası. Yaxşı, 22-ci suala baxaq. 2x kvadrat üstə gəl 3x minus 6 bərabərdir 0. 2x1 minus 3, 2x2 minus 3 soruşur. Mötərizəni vurub açmalıyıq. 2x1-i 2x2-yə vuranda 4 dənə x1, x2. Sonra 2x1-i 3-ə vuranda 6 dənə x1. 3-ü 2-yə vuranda 6 dənə x2. 3-ü 3-ə vuranda müsbət 9. Tamam. 4x1, x2 qalır. Minus 6-nın ortaq vuruq çıxardıram. Olur x1 üstə gəl x2 plus 9. Hasil və cəm görürsənsə viet eləməlisən. Bizim tənlikdə qarşıda 2 var. Hər tərəfi böl 2-yə birinci. Olur x kvadrat plus 3-ü 2-yə böləndə 1 onda 5x minus 3 bərabərdir 0.
Yenə deyirəm, viyet eləyəndə həmişə çevrilmiş kvadrat tənliyə gətirin sonra. İndi viyeti yazaq. X1 üstəgəl x2. B-nin əksi, yəni mənfi 1/5. X1 vur x2 C əmsaldır. Mənfi 3'dür. Qoyursan yerinə 4 vur. X1 vur x2 demir. Səndə neçə tapıbsan? Mənfi 3. Çıx 6 vur. Mənfi 1/5. Üstəgələk 9. Vəssalam, bunu həll edərsən. 23-cü suala baxaq. Tənlik verilib x kvadrat plus 2m minus 2x plus 7m bərabərdir 0. Gəl birinci viyeti yazaq sonra. X1 üstəgəl x2. X-in qabağındakının əksi. Yəni 2 vur. M çıx 2 deyil. Götürüb bunu 2 çıxım yazıram. Bildin də niyə? Mənfi atırıq axı ona görə. X1 vur x2 isə C-dir. Yəni 7m-dir. 7m-dir. Tamam, yazdıq. İndi deyək ki, ədədi orta 6-dır. Ədədi orta deyəndə tənlik köklərini toplayıb 2-yə bölmürdük. Yəni 2 kökü varsa 2-yə bölürsən, 3 dənədirsə 3-ə bölürsən. Demək bu bərabərdir 6-ya. Bunu da yazıbsan da x1 plus x2 hazır verilib də neçədir? 2 vur 2 çıx m. Görürsən bunu yerinə qoydum. Böl 2 bərabərdir 6. 2-lər ixtisar gedir. 2 çıxmı bərabərdir 6-dırsa m neçə olacaq? 4 olacaq. Daha doğrusu mənfi 4 olacaq. 24-cü suala baxaq. X kvadrat çıx 6x plus c bərabərdir 0. Yenə viyeti yaz. X1 üstəgəl x2 mənfi 6-dırsa müsbət 6 götürürsən. X1 vur x2 nədir? C. Yazdın. Sənə deyir ki, kubların cəmi 162 olsun. X1 kubu, bir də x2 kubu bərabərdir 162. Neçə dəfələrlə demişəm ki, nə vaxt misalda gördün ki, toplama və vurma var, kubun normal düsturu yox, törəmə düsturunu tətbiq elə. A kub plus B kubun törəmə düsturu budur. A plus B'nin kubu minus 3AB A plus B. Düsturları əzbərləməsən, mənlik heç nə yoxdur. Nə qədər videoya baxırsan, bax, xeyri yoxdur. Aha, indi tətbiq edirsən. X1 plus x2'nin kubu minus 3 vur x1 vur x2, bir də mötərizədə x1 plus x2 bərabərdir 162-yə. X1 plus x2'nin 6 tapıbsan, qoyursan yerinə 6'nın kubu çıx 3 vur. X1 vur x2 deyil, x1 vur x2 də c'dir da, c. Vur, yenə x1 plus x2 6 bərabərdir 162. 6'nın kubu 216 çıx 3'ü 6'ya vursan 18c bərabərdir 162. Buradan 18c bərabərdir 216 çıx 162. Özün çıx, böl 18'e hesabla. Yaxşı. 25-ci sualı izah edeyim sizə. Uşaqlar, bu sualdan bir məchulu tənişlərin ikinci dərsində izah eləmişəm. Bir dəfə də indi izah edirəm ki, tam başa düşəsiniz. X kvadrat minus 3x burada da var, burada da var, görsən. X kvadrat minus 3x-ə bir dənə A əvəzləməsi eləyək. Olacaq A üstəgəl 2, A çıx 8 bərabərdir 24. A'yı vursan A'ya A kvadrat, A'yı 8'ə vursan çıx 8A, 2'ni A'ya vursan 2A, 2'ni 8'ə vursan 16, çıx 24 bərabərdir 0. A kvadrat minus 6A minus 40 bərabərdir 0 aldıq. Düzdür? Viyetlə kökləri tapsan da olar, diskriminant da eləsən olar. Amma viyetlə tapsaq daha gözəl olar. A1 10 olsun, A2-də mənfi 4 olsun. Aha, tapdıq. İndi nə edirsən? Sən A'yı tapıbsan da, burada əvəzləmə eləməmişdik. Təzdən x kvadrat minus 3x-i bir dəfə 10'a bərabər eləyəsən. Çünki A demişik axı. Bir də x kvadrat çıx 3x-i mənfi 4'ə bərabər eləyirik. Bu iki tənliyi həll eləyirik. Keçidirik. Tabura sadə tənliklərdir hamısı. Aha. Bunu da keçirdək. Sonra viyetlə istəyirsən elə, istəyirsən diskriminant ilə kökləri tap. Biri 5'dir. Biri neçədir? Mənfi 2. Viyetlə tapmayaq. Deyil, tənliyin köklərin hasilini tap. Tamam. Silirəm. Hasil dediyinə görə x1 vurursun x2 nəyə bərabərdir? C-yə. Mənfi 10'a. İndi uşaqlar, burada da çox tez deyirsiniz ki, x1 vurur x2 4'ə bərabərdir. Amma fikir verək görə hələ bunun diskriminantını tap. Hələ b kvadrat 9 çıx 4ac. 9'dan 16'sını çıxanda mənfi 7 eləyir. Diskriminant mənfi olanda bunun kökü olmur. Əgər tənliyin kökü yoxdursa,
Demək onda bunun V teoremini, yəni tənlin köklərin cəmi ilə hasili də olmaz. Ona görə buradan bizə iş çıxmalıdır. Demək cavab neçədir? -10. Diqqətli olun ha, çox uşaq bunu səhv eləyəcək. Yaxşı. Keçdik 26-cı suala bax. 26-da da x kvadrat üstəgəl 4 minus 3a minus a kvadrat vur 2x çıx a kvadrat bərabərdir 0. Yenə birinci əmsalları öyrənək. A 1-dir, çünki x kvadratın qabağı 1-dir. B x-in qabağıdır, yəni 4 çıx 3a minus a kvadrat. Bunların hamısı x-in əmsalıdır deyə B olur. C-miz isə mənfi a kvadratdır. Çoxuz bura a kvadrat deyirsiniz, ona görə bir-bir bunları bir izah edirəm. Sonra deyir ki, indi oxuyuruq. Deyir, tənliyin kökləri cəmi 0 olsun. Tənliyin köklərin cəmi x1 plus x2 mənfi b deyildi. Deyir, bunu 0-a bərabər elə. Elə də bunu 0-a bərabər elə. Da nə var ki? İndi sadəcə mənfi olduğu üçün mənfi ataq da qarşıya. Mənfi 4. Bu mənfidirsə olacaq üstəgəl 3a. Mənfidirsə a kvadrat. Bərabər elə 0-a. Düzəldək bunu yerlərini. Aha. 0-a bərabər etdin. İndi deyək a parametrin hasilini tap. Yəni viyet elə yenə. A1 vur A2 nəyə bərabərdir? Mənfi 4-ə. 28. X kvadrat çıx 4x plus 2 bərabərdir 0. Yazdıq. X1 üstəgəl x2 4 eləyir. X1 vur x2 nəyə bərabərdir? 2. Deyək tənliyin köklərin kublar cəmini tap. X1 kub plus x2 kub. Bayaq yuxarıda dedim. Cəm və hasili varsa törəmə olan düsturunu yazırsan. Bax, gör necə asan düsturdur. Birinci bunların üstündəki kubu silib mötərizəyə yazırsan. Sonra 3'ü vursan bu ikisinə çıxma qoyursan. 3, x1 vur x2 yazdın. Sonra bunu kubsuz olaraq həmin mötərizəni bir də təzdən köstürsən. Vəssalam. x1 vur x2 4'də olur 4'ün kubu çıx. 3 vur 2 vur 4. Hesabla geçsin. 29 da eynidir. 30. X kvadrat plus 5x minus 3 bərabərdir 0. D tənliyin köklərinin kvadratları olan çevrilmiş kvadrat tənliyi tərtib edin. X1 vur. X2'miz neçə olacaq? Mənfi 3. Düzdür. İndi bizə deyir ki, tənliyin köklərinin kvadratları olan çevrilmiş kvadrat tənlik tərtib edin. Tamam. Ne edirsiniz? Bir dənə tənlik qurmalıyıq. Kvadratları olsun. Demək, onda belə eləyək də A1 kvadrat bərabərdir. Üstəgəldə A1 kvadrat plus A2 kvadrat bərabər olsun. X1 kvadrat plus X2 kvadratına. Onda A1 kvadrat vur A2 kvadrat nəyə bərabər olar? X1 vur X2. Düzdür. Biz belə deyək də kvadrat niyə qoyaq ki? Aha. Elə bir fərqli bir tənlikdir. Bir dənə başdan bundan silim. A-dan asılı bir tənlik fikirləşində biz özümüz ayrı qururuq. V teoreminə görə bir A1 ilə A2-nin cəmini tapacağım. Bir də A1 ilə A2-nin eləyəcəm hasilini tapacağım. Düzdür. İndi bizdə də kvadratları dediyinə görə demək tənliyin köklərin kvadratlarıdır. Demək bizdə tənliyin kökləri x1-dirsə, demək x1 kvadrat, x2 kvadrat lazımdır. Hasildə də x1 kvadrat vur x2 kvadrat lazımdır. Birinci buradan qoysaq, bu x1 x2-nin kvadrat eləmir. X1 vur x2 mənfi 3'dür. Mənfi 3'ün kvadrat eləyəcək müsbət 9. Bir də buna baxaq. Bu da törəmə düsturda çevirmə düstura deyir. Minus 2x1 x2'dir. Qoysuz yerinə. Mənfi 5'dir. Kvadrat eləyir 25. Minus 2 vur mənfi 3. Bu da elədi 31. İndi çevrilmiş kvadrat tənliyin düsturunu yazırıq yenə. X kvadrat demişdik ki, cəmdə nə alırsan? 31 alıbsansa mənfi 31 yazırsan. Hasil nədir? 9'dur. Plus 9 bərabərdir 0. Yaxşı. 32-ci suala baxaq. 7x kvadrat minus 13x plus m kvadrat minus 3m minus 11 bərabərdir 0. Hər tərəfi 7'yə bölürük. X kvadrat minus 7'də 13x plus m kvadrat çıx 3m çıx 11 böl 7 bərabərdir 0 yazdıq. Deyək, tənliyin köklərindən yalnız heç bölməyə ehtiyac yoxdur gözdə. Deyək ki, tənliyin köklərindən yalnız biri 0-a bərabər olsun. Tamam, x-in eyniyə 0 edək. Dedim, bəlkə V teoremindən istifadə edəcəm. Ona görə 7'yə bölmüşdüm. Tamam,
Tənliyin köklərindən biri sıfırdırsa, 2 sıfırdır, bu sıfır oldu, bu sıfır oldu. Qaldı m kvadrat minus 3m çıx 11 bərabərdir 0, düzdür? D m'lərin cəmini tap. Tamam, tapdı. M1 plus M2 nəyə bərabərdir? Mənfi B-yə, yəni 3-ə. Vəssalam. 33-ə də baxaq. 8x kvadrat minus 11x plus m kvadrat plus 5m minus 14. Yenə D tənliyin köklərindən biri sıfırdır, yəni 2 sıfırdır. X sıfırdırsa bu sıfır olacaq, bu sıfır olacaq. Qalacaq m kvadrat plus 5m minus 14 bərabərdir 0. İndi D m parametrin qiymətlər cəmini tap. Yəni m1 plus m2 mənfi B, yəni mənfi 5-ə bərabər olacaq. 34-ə bax. X kvadrat minus 4x plus 2 bərabərdir 0. Verilənləri qeyd elə yenə. X1 plus x2 neçəyə bərabərdir? 4-ə. X1 vur x2 nəyə bərabərdir? 2-yə. Veribdir ki, x1 plus x2'nin kvadratı bərabərdir 10-a. Düsturü yaz da, açılış. x1 plus x2'nin kvadratı minus 2x1 x2 düzdür, bərabərdir 10. x1 plus x2 4'dür, kvadrat elədi 16 çıx. x1 vur x2 də 2'dür, görsən qorsan yerinə 2 2 bərabərdir 10. Buradan 2 2 bərabərdir 6-ya, 2'nin qiyməti neçə olacaq? 3 olur. 2 deyil, P'dir, P olsun. P'miz neçə oldu? 3 oldu. 36'ya baxaq. Demək 2x kvadrat minus 5x minus 4 bərabərdir 0. Viye teoremini tətbiq eləmək istəyirsənsə, bölürsən 2'yə hər tərəfi. X kvadrat minus 2,5x minus 2 bərabərdir 0. x1 üstəgəl x2 bərabərdir 2,5'ə, ortadakı əksi. x1 vur x2 isə sərbəst həddin özünə, yəni mənfi 2'yə. Sonra indi baxırsan 36'da deyir ki, x1 x2'nin kubu üstəgəl x1'in kubu x2'ni tap. Ortaq vuruq x1 ilə x2'ni götürürəm. Burada x2'nin kubuydu axı, 1'in götürdün, ikisi qalır. Burada x1'in kubuydu, 1'in götürdün deyə ikisi qaldı. Bərabərdir. x1 vur x2. İndi bu da törəmə düsturdur. x1 plus x2'nin kvadratı minus 2x1 x2. İnşallah bu birinci qrup ya ikinci qrup qəbul imtahanına düşüb. Mən hazırlaşdırdığım uşaqlardan biri bu formada yazmışdı. Səhv eləmişdi. Niyə? İndi burada bunu belə yazanda sən bilirsən ki, hesablama zamanı birinci bu vurmanı eləyəsən, düzdür? Sonra çıxma hissəsini eləyəsən. Amma bizim bu misalımızda burada bir möhtərizə var idi. Görürsünüz? Birinci siz bu möhtərizəni bura qoymalısınız. Onda demək birinci işin nə olacaq sənin? Möhtərizə için həll edib sonra x1 vur x2'nə vur, x1 vur x2'yə vurasın. Tamam, hesablayaq. x1 vur x2 mənfi 2'dir. Möhtərizə açdım, bir də möhtərizə. x1 plus x2 2,5'də olur kvadratı. Minus 2 vurulsun mənfi 2. O da elədi mənfi 2 vur 6,25 plus 4. Mənfi 2 vurulsun 10,25. Bunu da vur və salam, cavabı al. Möhtərizəyə diqqətli ol. Dediyim kimi yazıb bir uşaq özə gəlib deyir ki, müəllimə mən düz yazmışam, cavab yoxdur. X kvadrat plus 2x minus 1 bərabərdir 0. Yenə. x1 üstəgəl x2 mənfi 2 olur. Ortadakı nəticə 10 əksi. x1 vur x2 nəyə bərabərdir? Mənfi 1'ə. Tamam. Bizə deyir ki, x1 sıfırdan kiçikdir. Yəni x1 mənfidir. Tamam. x1 mənfidirsə, onda x2 mütləq müsbət olmalıdır. Çünki hasil mənfi verib. Görsən, onda x2'nin böyük sıfır olduğunda biz tapdıq. Gəlin indi misalımızı həll edək. 2x2'nin kvadratı üstəgəl x1 minus x2'nin kvadratı çıx 4 vurulsun x1'in kvadratı. Kvadrat köklə ixtisar gedir. 2 modulda x2 yazırıq. Üstəgəl kvadrat köklə gedir. Modulda x1 minus x2 yazırıq. Minus 4 modulda x1 yazırıq. Sonra uşaqlar indi şərtə baxmalıyıq. Görürsünüz x2 sıfırdan böyükdür. Ona görə bunu 2x2 olaraq da çıxardırıq. x1 sıfırdan kiçikdir. Ona görə buna mənfi atırıq. Mənfi x1 yazırıq. Mənfi x2 isə nədir? Sıfırdan böyükdür. Ona görə müsbət x2 olaraq qalır. x1 yenə gəldi. x1 sıfırdan kiçikdir. Ona görə mənfi atasın. Bir mənfisi var idi. Bir mənfini də sən attın bura. İndi fikir ver. 2x2 burada var. 1x2 burada var. Oldu 3 dənə x2.
Bu mənfidir, bu müsbətdir. 1 mənfi 1-in üstə onda böyükdən kiçiyi çıxırsan. Üstəgəl 3x 1. 3-ü ortaq çıxardırsan. Qalır x2 üstəgəl x1. x2 üstəgəl x1 də mənfi 2-dir. 3-ü vurasan mənfi 2. 3 vuraq mənfi 2. Neçə eləyəcək? Mənfi 6. Diqqətli ol bu modullara. Yaxşı. 40-cı suala biraz istiqamət verim. X kvadrat minus 8x plus 2 bərabərdir 0. x1 üstəgəl x2 8-dir. x1 vur x2 2-dür. Bir də sənə verib ki 3x1 plus 5x2 bərabərdir 20-yə. Aha, gördün. Sistem eləyəsən də. Demək bu orta bura 5-dirsə, yuxarı mənfi 5-ə vururam. Mənfi 5x1 minus 5x2 bərabərdir mənfi 40. Aşağın köçürt. Aha, bərabərdir 20. Alt-alta toplasan islah olur. Mənfi 2x1 bərabərdir mənfi 20. x1-i necə tapdım? 10. İndi x1-i tapdın, aparıb x2-ni qoyub, sonra gətirib burada qoyub q-yu tapa bilərəm. Amma mən asan qayda ilə deyirəm. x1 10-dursa, x-in yerinə 10-u qoyursan. 10-un kvadratı çıx, 8 vurursun 10, üstəgəl q bərabərdir 0. Oradan tap. 42-ci suala baxaq. X kvadrat plus 14x plus p bərabərdir 0. Viye teoremini yazaq. x1 plus x2 mənfi 14-dür. x1 vur x2 nəyə bərabərdir? P-yə. Deyək ki, x1 kvadrat x2 üstəgəl x1 x2-nin kvadratı 42-dir. Ortaq vurur çıxart. x1 ilə x2-ni çıxartdım. x1 üstəgəl x2 bərabərdir 42. x1 ilə x2-nin cəmi bu mənfi 14-dür. x1 vur x2 p-dir. Demək p vurulsun mənfi 14 bərabərdir 42. P-nin qiyməti neçə olacaq? Mənfi 3.